dibindən kəsilən pişik, yoğun bağırsağına boru yeridilən it. Nə qədər tükürpədici səslənsə də həqiqət bu görüntülərdədir. İnsansızlıqdan, vicdansızlıqdan. Yəni o da bir canlıdır, Allahın yaratdığı bir canlıdır. Bəlkə də elə psixotrop dərmandan təsiridir. Ailə əslində uşağına düzgün təməl qoysa, həyatı ona düzgün şəkildə başa salsa, heyvanların insanlara heç bir ziyanı dəymədiyini anlatsa, bəlkə də belə olmaz. Gücün çatdırır, bir loğma çörək verərsən, gücün çatmazsa elə işlərə eləməməlidirlər. Heyvanlara çox şiddət göstərirlər, nəinki heyvanları bir-birlərinə hətta. Cəzasız qalacaqlar, bəli, yəni cəzasız qaldıqlarına görə də bunlar baş verir. Heyvanlar Allahın səssiz qullarıdır, biz onlara şiddət göstərməməliyik. Son günlər sosial şəbəkələrdə heyvanlara qarşı amansız rəftarla bağlı paylaşımlar edilir. Biz bu cür görüntüləri təkcə təəssüf hissi ilə izləmirik, həm də ağlımıza müxtəlif suallar gəlir. Əslində adı antisosial şəxsiyyət pozuntusudur. Yalnız canlılara deyil, eyni zamanda insanların üzərində də bu və bənzəri tipli davranışlar sərgiləyirlər. Biz nəzərə almalıyıq ki, bu tipli davranışları sərgiləyən insanların empatiya duyğusu olmur, ağrı-acıya qarşı həssaslığı olmur. Uşaqlıqdan başlayır heyvanlara, canlılara zərər vermə və daha sonra davamında isə evdə məsələn xalçaları yandırırlar, pərdələri kəsirlər, evlənəndə öz həyat yoldaşlarına qarşı da eyni davranış sərgiləyirlər. Uşaqlarına qarşı da eyni davranış sərgiləyirlər. Mütəxəssis belə şəxslərin mütləq psixiatrla birlikdə dərman müalicəsinə başlamalı olduqlarını, həm də psixoloji seanslara qoşulmağın vacibliyini bildirir. Bəs heyvanlara qarşı bu cür amansız rəftar edənləri hüquqi müstəvidə hansı cəza gözləyir? Bu kimi hallar inzibat xətası hesab olunur və bu əməlləri törədən şəxslər məsuliyyətə cəlb edilirlər. Bundan əlavə, İnzibat Xətalar Məcəlləsinin 290-cı maddəsinə əsasən ev heyvanlarının xarici görkəminin dəyişdirilməsi, yaxud qeyri-müalicəvi məqsədlərlə cərrahi müdaxilələrin və ya digər bənzər hərəkətlərin həyata keçirilməsi qanun pozuntusu sayılır və inzibati məsuliyyət yaradır. Hər iki maddədə əməlin nəticəsindən asılı olaraq 1000 manat həddində və ya ağır nəticələrə səbəb olduqda 1500 manatadək məbləğində cərimə cəzaları nəzərdə tutulmuşdur. Lakin bu əməllər nəticəsində heyvan tələf olarsa, bu zaman həmin şəxslər barəsində məhkəmə qərarı ilə 1 aydakı inzibati həbs cəzası da tətbiq oluna bilər. Məlumat üçün bildirək ki, yoğun bağırsağına boru keçirilən itin əməliyyatını İdeya Heyvanlara Qayğı Mərkəzinin baytar həkimi öz boynuna götürüb və itin vəziyyəti hazırda stabildir. Qeyd edək ki, heyvanlarla rəhimsiz rəftarla bağlı polis əməkdaşları da araşdırma aparır. Nəticə barədə ictimaiyyətə məlumat veriləcək.